Türkiyədə Azərbaycan hərbiçilərinin də qatıldığı RGS 2023 təlimləri başa çatıb. Bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunub ki, təlimdə müşahidəçi kimi Azərbaycanla yanaşı həmçinin Gürcüstan, Pakistan, Liviya, İspanya, İtaliya və Özbəkistanda təmsil olunub. Kayseri şəhərində keçirilən təlimdə 652 nəfərlik şəxsi heyət, 67 nəqliyyat vasitəsi, 5 təyyarə və 354 müxtəlif növ silahlardan istifadə olunub. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi də sözgedən təlimlərlə bağlı məlumat yayıb. Bildirilib ki, Azərbaycan Hərbi Dəniz Qüvvələrinin xüsusi təyinatlılarının cəlb olunduğu təlimdə qarşıya qoyulan tapşırıqlar uğurla yerinə yetirilib. Təlimdə əsas diqqət qarşılıqlı əlaqədə fəaliyyətlər zamanı döyüş uzlaşmasının təmin edilməsi, təcrübə mübadiləsi və peşəkarlığın artırılması, eləcə də hərbi qulluqçuların bilik və bacarıqlarının daha da təkmilləşdirilməsinə yönəldilib.